Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev parkının qarşısında. Təqdimata başlamışıq mənzilin giriş qapısından. Burada mənzilin əsas giriş qapısıdır. Ümumi sahə mənzilin 65 kvadratdır. Bir otaqdan iki otağa düzəlib. Burada mənzilin mətbəxidir. Belə bir geniş mətbəx yığılıb. Tam yaşayışlı binadır. Burada mənzilin sanitar qovşağı hazır vəziyyətdə şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Burada belə bir şkaf yığılıb, qladovka kimi. Burada mənzilin qonaq otağıdır. Mənzil əşyasız formada satılır. Yalnız kombi, mətbəx mebeli qiymətə daxildir. Burada mənzilin balkonudur. Tam yaşayışlı binadır. Mənzil yerləşir 17 mərtəbəli yeni tikili binanın 17-ci mərtəbəsində. Burada isə mənzilin yataq otağıdır. Belə bir yataq otağı var. Sənəd şirkət daxili müqaviləli, etibarlı şirkətdir. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Çox münasib qiymətə satışa çıxıb. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.